Və vəssaynəl insana bi valideyihi ihsana. Çox gəlibə bir sual yönəldi mənə bu günlərdə. Sualın sahibi mən fəlsəfə sahibiyəm. Müdirəm. İdarəçi bir qüvvəyəm. Nüfuz və hörmət sahibiyəm. Mənim anamsa bunu hələmdə dərk eləyə bilmir. Və tez-tez mənimlə uşaq kimi rəftar edir bu yaşma çatandan sonra belə. Və bu məni əsəbləşdirir. Və hər dən məni pərt eliyir. Və hər dən ona çox gəzəblənirəm. Ta ki elə bir həddə çatdı ki, anamı həftələrlə danışdırmadım. Sualdır. Və bu sual verənin sualıdır. Mövzu da bunun etrafında olacak. Çünkü mühterem doktor, sizin bana verdiğiniz mevzudan tanışmalı olsam, 15 dakika hiç mükeddeme girişe beselemeyecekti. Bu sıra bakmayın. Mevzu el-um. Mama. Tanış geldi. Tanış geldiniz değil mi? Subhanallah. Ana. Allahu Ekber. Allahu Ekber. وَوَصَّيْنَ الْاِنْسَانَ بِوَالِدَيْهِ اِحْسَانَ Allah Subhanahu ve Teala'nın tövsiyesi var, vesiyeti var. Kur'an'da çok az dolar. Onlardan da biri ya Adem'i Ya yuhel insan Allah Halikuna Bizi halk eden Ve Rabbuna seni yoktan var eden onun da bir tövsiyesi var. Onun da bir vesiyeti var. Allah'ın bize böyle. Bil valideyni ihsana. Allah'ın sana tövsiyesi valideynlerle güzel davran. Terk edebildik. Bu kimin tövsiyesi ve vesiyesidir bize? Subhanallah. Ne demekti yani insan Həftələrlə anasını danışdırmır. Sən onun gözündə hələmdə körpəsən. Xatırla o günləri ki, o səni səhər tezdən məktəbə hazırlaşdırırdı. Və sənin iştahın yox idi, çünki çox zərif və çox zəif bir uşaq idin. Səni başıbaşına buraxsaydı, zəifliyin artacaq və tələf olacaqdın. Ona görə qaşıqla yedizdirirdi səni. Qaşıqla. Hoşun gəlməsə də. Şəfqətindən, yelbindəki olan o əzəmətli rəhmətindən. Əgər yezdi, yedizdirməsəydi, sən yeməyəcədin, çünki iştahın yoxdu. Yeməsəndə tələf olacaqdın. Səni geyindirir, səni tərbiyə eləyir. İsti paltarını üstünə çəkir, əlindən tutur və məktəbə aparırdı. Nə tez unutuma günləri. Hələm ondan qabaqki tarixə qayıdaq. Səni dünyaya gətirər ikən əməliyyat masasında öz həyatını təhlükəyə qoymuşdu. Ya sağ qalacam, ya sənə həyat verəcək Allah onun səbəbi ilə. İki həyatdan biri qalacaq ya da ikisi də qurtulacaq. Hələ bundan qabağa qayıdaq. Onun bətnindəki sənin təpiklərin. Sən orada sakit durmurdun. Bu isbat olunub elmi cəhətdən. Aylarla sənin hər bir təpişin onun bətində onun sancıları idi. Doğum anında ikən onun yaşadığı. Və sonra Allahan ilahi hikmətindən Onun döşləri südlə daşdı doğun anında. O qədər daşdı ki, ta ki üzristəm döş gilələri çat verib qan tökməyə başladı. Bunu hər birimiz bilirik ata olaraq. Gəlvindəki olan o şərfət o qədər əzəmətlidir ki çat vermiş həmin gilələrdən qan axmana rəğmən inil deyə inil deyəsən ac qalmasın deyə və sənin yeganə açğın süddür, başqası qəbul deyil. diye o sütünü sana vermeye başladı. Allahu ekber. Erim işe gidecek diyor. Onu narahat edemem. Ve sen bütün geceni yatmırdın. Seni kökçüne kaldırır. Gah bir döşüne, gah diğer döşüne koyur. Sonra otağları gezdirir ki Ərim səbəh işə gedəcək, onu rahat eləməyim. Amma özü yuxusuz qalırdı gecələrlə, güllərlə, aylarla ta ki 2-3 yaşına kimi çatdın. Və sonra səninlə bərabər əlindən tutub səni gəzdirdi. O həyatında sənə həyat verməkdən ötürü elə bir enerji, elə bir potensial itirib ki, təbii ki əsəb qalar, əsəb də qalmaz. Əgildən də gedirsən. İndi axı artıq ki o Çox yaşlıdır. Sən onun gözünə onsuz da körpəsən, məmur da olsan, vəzifədə də olsan, nüfuzlu da olsan. And olsun Allahın izzət və cəlalında, əgər sənin o məclisində birdən o içəri girsə və sənə qışqırsa bir körpüyə qışqıran kimi və sən Allah üçün insən, təvazökarluq etsən, rəhmet qanadını altına salsın onu və onun önündə Cabbar sultandan qorxan bir kölə kimi zəlilcəsinə buyurana. Nəsə sözün var gedib onu qarşılasan, həmin o məclisdə sənin izzətin artacaq, azılmayacaq, bunu bil. Çünki Allahın vəsiyyətini əməl elədiniz. Sünnətə Allah Allahın yolbudur. Hər taət sənə izzət verir. Hər asilik səni gözdən salar. İstirsən misalını çəkim. Bu hadise olup hicretin üçüncü ilinde. büyük tabi imamlardan birinin hadis rivayetinden ötürü Irak'tan, Şam'dan, Mısır'dan, Marakeş'ten insanlar gelirdi. Hadisi taşımak için Allah'ın Nebisi sallallahu aleyhi ve sellem'in mirasını. Ders mescide geçmirdi, artık meşede geçirdi. Meşede ve derse gelen ravilerin, şagirdlerin sayısı 10-15 bine çatırdı. Bütün dünyadan gəliblər insanlar. Avtomobillə gəlməbilər. 3000 kilometr məsafəyə yaxın ayaqla, dəvə ilə, gələn, uzun qulaqlı da gələn və s. Və şeyx dərs verir. Və anası ehtiyar olmuş, əqlini itirmiş bir az. Dərsin ortasında həmin şeyxin anası gəldir ki, ay gədə, dur qax get toyuqlara dəm versin. Dərsin ortasında. Sizcə həmin bu imamın Reaksiyası necə oldu? Sifətini mi turşutdu? Dedi, yoxsa görmürsən mən hardayam? Yox. Bizis nə idi? Kitabı ikiyə qatdaladı. Və dedi ki, mənim sizə elim verməyim könüllüdür. Amma ona taət etmək Allahın vəsiyətidir, vacibdir. Bü günə hədis bu qədər. İnşallah sağ ol davam edirəm. Getdim dən atmaya toyuqlara. Assalamu alaykum və rahmetullah və bərəkətu. Təsevərrülin. İndi rivayətin özlərindən əsrlər keçib. Onun izzeti hər dəfə bu hədis, bu hadisə zikr olunduqca təzədir. Yenə də var. Kimisə gözündən həmin insan düşdü. Necə həmin vaxt qalxmışdsa, bir o qədər də nisbə olaraq məsafə uzansa da zaman və məkan, yenə də izzet həmin izzettir. Sunnətullah. Allah Subhanahu ve Taala'nın yoludur. Her bir taat sana izzet verir. Ne demektir ben validenlerimi haftalarla, aylarla danıştırmıram? Git başından öp, elinden öp ve elini götür, öz kulağına sal ve dinle ki ana. hayşedirim bir daha da beni o kulağımı bur nece uşağılıkta burardın. İcazı veririm ve üzür iste. Anadır. Allahuekber. Cənnəti onun ayağının altının yanında axtar. Subhanallah. Wa wassayna al-insana biwalideihi. Bu ayət yenə də təkrarlanır. El-Ahqafda olan kimi indi də Luqman surəsində. Hamalat ummuhu wahnana ala wahn. Ana sıçancılar, ağrılar içində onu daşıdı. Hamalat ummuhu wahnana ala wahn. Ve fisaluhu fi amayn ve iki il ona süt verdi. Diğer ayet-i kerimede vasana'l insani bi validihi ihsana hamalat ummu. Kurhan. Anası sancılar ağrılar içerisine taşıdı da elə sancılar ağrılarla beraber de dünyaya getirdi. Ve sonra senin 40 yaşına çatarken Allah Subhanahu taala senin kim olmağını beyan edenden sonra Sənin ona qarşı salih qalmağını vurğulayıb deyir ki: "Ulai kelzina nataqabbalu anhum ahsana ma'amilu". Məs o kəslərdən biz salih olanları qəbul edirik. Kimlər 40 yaşına çatdın, hələmdə o sənin üçün anadır ki, ana. Onun ana məqamını itirmədin. Niyə 40 yaşı qeyd elədi? Çünki artıq sən də həm atasan, həm baba və səni artıq nəvən var amma o səhn üçün yendə baş vintacıdır. Allah subhanəhu və təala-nın faydalarından üçün həlädə subhanakəllahumma bihamdik və əşədu an la ilaha illa əntə əstəğfirukəllahumma və ətubu ilayk. Cəzakəllah